Həmə salam, bugün 9 sentyabr 2006-cı ilin bu günü Amerika Narkotik Bürosu üçün casusluq edən CS1 və CS2 ləqəbli Meksikalı ata və oğul illər boyunca Amerika üçün iki tərəfli işlədiklərini və Amerikaya böyük miqdarlarda narkotik gətirdiklərini etiraf etdilər. 2003-cü ildən Amerika onlara ataya 1 milyon dollar, oğula isə 400 bin dollara ödəniş etmişdi, amma bununla kifayətlənməmişdi onlar. Kolumbiyadan qaçıb yerləşdikləri Venezuela'da narkotik şəbəkələrinin daxilində yer almış, böyük kartellərin göbəyində yer almış və Amerika'ya böyük miqdarlarda narkotik taşınmasına rol oynamışdılar. Əlbəttə tutulurlar və tutulmalarında əsas rolu onların özlərinin Meksikalı narkobaronlar kimi təqdim edib, Amerika Narkotik Bürosunun axtardığı 2 nəfər narkobaronla birlikdə Cessna 500 tipli təyyarədə New York'a 8 kilogram miqdarında narkotik, kokain aparmaqları olmuşdu, bunun nəticəsində tutulmuşdular. Həmin iki nəfər şəxs isə Venezuela əsgərləri və prezidentin xüsusi mühafizə xidməti tərəfindən qorunan diplomatik pasportları olan şəxslər idi. Bu şəxslərin usulları təyyarədə Venezuelalı iş adamları Məcid və Xalid Məzun şəxslərinə məxsus idi. Həmçinin onların usulları terminalda, məsələ Maduro'nun, Venezuela prezidenti Maduro'nun usluğu 4. terminal idi. Daimi olaraq oradan istifadə edirdilər. Bu iki nəfər şəxs yad şəxslər deyildi. Xalq azlıqdan ölərkən yarım kiloluq ətləri damağında prosi ilə yiyən Maduro'nun həyat yoldaşı Silvia Flores'in öz qardaşı uşaqları idilər. Tutuldular, 18 il həbs yedilər və bu hadisə tarixə Narco Sobrinos hadisəsi olaraq keçdi. Narco Sobrinos narkotik qardaş oğulları deməkdir. Narkotik qardaş oğulları hadisəsi deyirik buna. Deməli, bu hadisə Venezuela'da qadağan olunduğu göstərilməsi dövlət televizorları hadisəni göstərmədilər. Həmçinin bu hadisəni Amerikanın Maduro'nu dövmək üçün həyata keçirdiyi bir plan olaraq təqdim